lot of students xəbəri cəmdə tələb eləyəcək. Students sözü cəmdədir. Was yox, were olmalıydı. A variantı yanlışdır. Every of diye bir anlayış ümumiyyətlə yoxdur. B variantı yanlışdır. Daha sonra was sözündən sonra isə cəm isim gəlməlidir. Was rooms olardı, hər iki otaq. C variantı yanlışdır. İnformasiya sözü sayılmayan isimdir. Bu zaman many ilə yox, much ilə işlənməsi doğru olardı. Much ilə işlənməli idi. Deməli, D variantı yanlışdır. Y variantında isə tamamilə doğrudur. Most həm sayılan, həm də sayılmayan isimdən işlənə bilər və informasiya sayılmayan isimdir deyə xəbəri olacaq təkdə. Doğru variant olacaq Y variantı.